Salam uşaqlar, necəsiz? Bu gün qardaşıma mən baxıram. Qardaşım hanıdır görəsən? Ki qardaşım divanda mutiyə baxır ki, gəl sənin yeməyini verək, yatızdıraq. Otur yerində, mən gəlirəm. Bunun südü hardaydı? Südünü iç, dünən kimi başıma oyun açma. Nə baş verir burada? Qapısı bağlandı ki, baxaq görək hara getdi. Bu evdə qəribə şeylər olur. Tapdım səni. Sən canım, südünü iç, yat. Bu yenə əlini batırdı ki. Onsuz da sən yumuram ki. Otur burada, qaçma yenə. Pampersini götürüm, gəlim. Qaçan pampers? Belə şey olur. Dayan, tuta bilmirəm səni, dayan. Nəfəsim kəsildi, bu hara qaçır? Belə şey görməmişdim mən. Evdə kamera da yoxdur, desəm inanmayacaqlar mənə. Hardasan sən? Öl elə, öl elə. Gəl bura. Gedəsən bəbəyi geyindirim, canım qurtulsun. Rahatladım. Rahatladım. Elə canım rahatladı. İndi yıxıl yat. Bu da düzələnməli uzanmadı ki. Yenə nağıl. Bir vardı, bir yoxdu, bir dovşan var. Onu niyə atdın? Altına əlinə vurarlar, ayıb olsun. Dovşan istəyirsən, gəl dovşan verib sənə. Dovşanı gülürsən ya sevinirsən? Tərdən oxuyaq. Bir vardı, bir yoxdu, bir dovşan vardı. O qızla qorxmuşdu. Şu. Baba bəbə yatdı. Yatdı ki, gedim mən. Qapını da bağlayaq da. Tüm tutan mən sənim, şəkərə qatın mən sənim. Televizora baxaq biz. Sonra mən bəbə haçan durdu, mən də onu götürərəm. O, kim gəldi? Qonşular gəldi. Bu nədir? Mama şivar verib. Yaxşı gəldi. Pendir çörək bişirmək istəyirəm, acmışam mən. Başladıq. Bir dənə çörək, bir dənə pendir, bir dənə çörək. Partladı ki, uşaqlar gərək hər şeyə avurmasın. Sağ olun.